Dehqonchilik doğrularının hali sap boğan, her millet istimalçılarımızın hakiki talışığı maskeledigan tabi tem markasidiki Malinna şerbeti. Malinna. Tartun tajdarlığı diki Gunçlar sahnesi programımızı. Ekraldaki kadarlı körümelle, hürmetlik ata anla, suyumlik perzentle, hem oğlanın hazırlıklarına köngüllük olsun. Gunçlar sahnesi ballanın talantını namayan kıldığan sahne. Gunçlar sahnesi ballanın şiirin işlerini emelge aşırdığan sahne. Cümleden Gunçlar sahnesi ballanın kelgisi için hazırlanan sahne. Yukarıda da bütkünümüzdek Gunçlar sahnesi programımızda talantlık ballanın nakşa, usul, müzika ve her kaç çeşitki talantını namayan kıldığan sahne. Ben riyasetçi dostumla Nazgül Tırsıncan. Kadirli dostlar, ondak demen tövende programımızın kaydılarını köpçülükü bir tanıştırıp ödeyik. Aldı bilen bizim programımızda katnış aldı turvatkan mahillerimiz yani umaklarımız sahnemizin oran alıdı. Hem de özünün bugün tayarlap kegen en şu numarını hem iktidarını sahnemizde namayan kıldı. Anın bizim 4 nöper bağlıqçı ustazımız ulağa numar koydu. Bağlıqçı ustazlarının en yukarı numarı 10 numar buludu. Onun başka bizim nakh meydandaki karhançılarımız mı mahillerine bilet taşlaydı. En yukarı numar 1 numar bulup kişiye gibi buludu.
Bilet taşlaş ahırlaşkandan keyin ekran aldıkı tamaşıbılar tordu bilet taşlaş arqılıq bilet sanı yukarı boğan mayırlan bizim alaysan programımızı katış alaydı hem de şüyede yeni bir kitim özünün maddini, talantini namayan kılalaydı. Onun başka yeni bizim karxançılarımız təmirligen katı mukapatla bilen mukapatlındı. Onda xosu mən Nax Meydandaki bizim aziz bağlıqçı ustazlarımızın köpçülükü bir tonuşturup ötək. Danlı Xiyasetçi, Şincan Mahire Mədniyet Tarkıtış Çekişlikliğinin kurgucisi, Mahire Balala Teatrıxanısının kurgucisi, Psixiki Məsləhətçi, Mahire Abdığını Şincan Modu Muzikantlar Cəmiyyətinin əzası, Yamğır Studiyası Limon Balala Naxşümüğünün kurgucisi, Naxşı Muallimi həm Naxşçı, Şincan Yamğır Mədniyet Tarkıtış Çekişlikliğinin muavin direktori Şeringül Məsali Balala Usulü Rejissori, Bencan Uyun Balala Sənət Ömüğünün ömək başlığı Maya Ling, Cüngü Usulçular Cemiyeti Koçu Usul Komiteti Şincan Koçu Usul Birleşmesi'nin katibi, Memleketlik Münevver Usul Okutucusu, Cüngü Usul Sensi'nin Alkışlık Mayri, Kişik Çolpan Suret'nin Usul Yetekçisi, KOD Dünyavi Çoğun Usul Musabıkısının Cüngü Rayonu Çimpiyonu, Locking Dölet Komandısının Əzası, Şincan DSP Usul Sınıfı'nın Okutuş Başkurgucusu, Bəxtiyar Muallim. Demek bizim sahnemizden oranağın bağlıqıcı ustazlar bir-birdin Münevver ustazlarımızga. Belki müşü ekran aldı tutturup programımızını tən körü atan Nurgulğan küçük dostlarımı manı müşü oyuncular sahnemiz gelip özün talantını namayan kılısı kəldiği deymen. Elbette sahnemiz sizimi karşı alıdı. Endi biz sahnemizden oran ağan Karxançı Lablamı tanış bakaylı. Şincan Marmara Xalqara Sözcek Şirketinin baş lideri, Marmara Əxli İxtidarlıq Ayl Oxuqçı Kompüterini bazağısı ilip, oxuqçılarının ügünüş məsilsini əl qılıp, atalarının alkışıqa erişken İngiliz dili oxuqçısı Absalam Adıqi Malim karşalımız. Şincan Xanyon Xalqara Sözcek Şirketinin lideri, Öldümüz Danlıq Markala Yeniçi Parça Setiş Kəsbinin Şincan'daki icraiye müdiri Amilcan Turban karşalımız. Şincan Qarşar Sihi Bək Yeməklik Çəklik Məsuliyyət Şirkinin lideri, Omaqlarımızın Çin dostu, Çin dost peyzlərini bazağı sağıcı, Ablacan Mömin Əpəndi. Qarşalımız. Şincan Üntigin Mədniyyət Tarxıtı Çəklik Şirkinin qurğucusu, Rəhmətullah Hezibullah. Qarşalımız. Demək biz, səhnimizgi bağlıqı çıxsazlar şınaqla Qarxancıla bilən tanışıb çıxdıq. Əndi programımızı rəsmi başlayımız. Birinci numaralı mayırımızın sahneyi təklif qilishdən avval VCR arqılıq onun bilan tanış baqaylı. Qəni. Yaxşı, məsələn, mənim ismim Əlifə, bu yıl 11-ci kirdim. Mənə yaxşı gördüyüm işlərim bək köp, lakin ən yaxşı gördüyüm naxşı itiş, usul oynaş, gitar çalış, kitab oxuş deyəndək. Mən məktəbdə bək çox mükafatlara erişkən. Mən naxşı müsabiqəsində, şeir müsabiqəsində, xəttalıq müsabiqəsində köp nəticələrə erişkən. Sınıfta bolsa, sınıf boyunca 3 yaxşı oxuqucu deyilən mükafatlara erişkən. Məktəbdən sırtı da usul kursları bulsun, naxşı kurslarda orlaşdığım müsabıqlarda köp nəticələrə erişkən. Mənim ən yaxşı görən dərsim bolsa, matematika olan ingilis dili. Matematika nəmişkə yaxşı görmək deyəndə, çünki mən sırlarını işin bək yaxşı görmək, çox matematikini yaxşı görmək. İngiliz dilini yaxşı görüşümdə, çünki mən İngiliz dilini bək qızqınlaşım yaxşı görmək. Qəni, birinci numaralıq mayırlarımız səhnimizgə mərhəmət. Он был легушек, не нелли хорфон. Там было шангон, удышал цун джон. Мама тут зали шуся, фон шуся. О, пожалуй, шучи, он нали хорся. Sözler içe doyunan, şu şakıldan dağ.
Sizge sığlım, benim şu Gönçülar Sahnesi programımız arkalık körümelerkende Nakhmeydan'ki hem meylenge bir hıl huzur beğişildiniz. Sizden bek suyunduk. Sizge rahmet. Şişi. Ondan olsa özünüz nakşe etişini, özünüz yakış görmüşsünüz ya ki üyünüzdükiyle sizge mişte bir kursla katlaştırıp anandıkken ügendiniz mu? Ben özüm yakış gördüm ki apam ile talantımın bağlıqını bilip kurs verip peyişim kızdım. Hani Mayra? Elif, sizin nakşınızı anlapla ben hayallerinin koyuna kırıp gittim. Çünkü nakşınızın sihri küçü bana şundan pek güzel esimlerini esletti. Siz nayet güzel bir kepinekle aylandınız. Benim kolumdan tuttunuz. Şu zaman ben çıraylı kepinekle aylandım. İşkimiz birle uçtuk. Uçup uçup nurlarının içinden ötüp pek mi çıraylı oylamak kep kaldım. Ben balılığımı kayıttım. Hüttü sizge okşaş uzun çaş balılığımı kayıttım. Apam yanımda oturup da çaşlarımda taravi tuttu. Oylarımı kanmayı karavattı ben. Demek siz bana benim güzel ballığımla eslettiniz kızım. Rahmet sizge. Hani? Bakıyorum oğlum. Ta da zaten niyelin, şenzele köçü. Hızı çangılı çoğantay, o cüde şi feyşan bağında. Kıyı şoşu ne zon, ne şoşu ne zon, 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 这个年龄段他可以把控住那个状态是特别棒的，也许从专业角度上可能有一点点瑕疵，但是我觉得这个瑕疵反而是可以给他加分的，因为这是最自然的这个年龄段所需要的状态。对，谢谢老师。Alif, I'm the dekhitokuz onyas kirgan bilan bununda bir 20 yaşlık ya ki 30 yaşlık şunaq bir adamlarınki has bir xislati ham shunaqa tushliq bir mijoz xarakteri bor desak bo'ladi. Ashtab salobat mi bo'lgan? Shunda nima deganda bu qizimningki sinovlar bachu. Odatda mening qizimga naqsh darsini o'rgangil kelganda bu qizimdimi cho'ngroq savoqdoshlarim va ota-onalarining hamrohligi bilan keldi. Lekin bu qizimlar har qitim o'zi yolg'iz keldi, yolg'iz ketdi. Men so'raymanda nimda o apangiz ap kelmaydi deganki apam pek yiyirip gitti dedik ya, bizim oydu adam pek çok boğandı ki, ne azrak bulsun mu apamla yükünü yengildi de, özüm geldim muallim dedi. Ben adeti paranlaşım abalarım bilen. Bugün ne mis kıldınız, tünü gün ne mis kıldınız? Demek bu mal da birdi. Özü ettiğen de naçlıklarını apısına birle teyalış birdi, sınırlarını bir kış birdi. Anan ki özü mektepten kaytkandın ki, yeni yesli gibi verip sınırlarını ekilip, apısı işten kaydıp kep boğaca, balların ki tamaklarını teyalak birdi öyle. Yüzü balı durup yeni ballığa karaydı. Demek bu kızımınki bayanma nakşını etkan vakti da hem meyle aşı yürgüden edatkan yelki hissiyatını his kulduk. Mama çoza li şu işe bir tekst bağı da hemen şunamı kozam. Aşağı kegen vakti de mi apınız eslap durup eğitim de gendim şunak mı? Şuna anadınkin bizlerke etkan nakşı yürgüden çıkıl vatkan dek. Apsıgı boğa mihir muhabdini ipadla vatkan dek toyulgan yerim şu. Mala şu şu yor ruha kanşu ne? Ni ha şu ay tongşu. 听听你的声音，再听听我的声音，我真的相信不公平这三个字儿啊！然后真的很美，超级的美。然后吧，我就觉得有一点，因为我不是我对这个唱歌可能不是特别懂，但是我有一点我特别清楚，就是我以往听别人唱歌啊，我从来听不懂别人唱的词儿是什么，不知道我是耳朵不好还是怎么回事儿。但是你今天的词儿，加上我听懂了，就是那句永生永世。 很难忘，这也是我对你的感觉。加油！嗯，谢谢老师。嗯，你们肯定不是那份瓦巴达的拍摄，不搞了个顿，阿当什么应答应答，很多都不会来嘛，不，所以你的孩子们，嗯，是那看到儿子样子吧，阿丽夫。我想当一个歌手和作家。嗯，不咯多，闽南家是儿子了，俺是小公，是那的阿妈是全给，是那儿子个带特殊家乐，可是阿子个以前是那蛮没想到份出来了，阿娃出来了，生下来的，俺老公那是儿子，你的梦想不会太远，这个你不得不得不得。 Sizge toluk numar berişini kalayman. Rahmet. Abi sen Alif'ka 10 numar berme. Rahmet. Sayı tomşuye 10. Sizge lakşı. Rahmet. Özümün okuçumga özüm numar bəlsəm.
Belki bugün pingpong kalış mümkün şuna ben numarını bilmek. Kağını ustazlarının numarı boyunca mali. Sizin biz çıxım zor ümitlerini kütümüz. Emisi müşü karxancı akıllarınız sizge numar berem diyor. Birlik gör bakaylı xini. Va, tüt aylanan hemisi sizge birden numar bedi. Mübarek olsun. Xini emisi bizim Gunchila Sensi programımızın siz için tayarlıgan. Soğusun, kubul kılın. Rahmet. Sizga davomli kattaroq bo'lamdi. Naqshingiz yana anlig'imiz ba. Rahmat, qani, marhamat. Programmamizni ko'rayotgan har bir do'stimiz yana shu programmamizga ham bizning mahillarimizga bilet tashlasanglar bo'ladi. Sizlar tashlagan bilet qancha yuqori bo'lgan siri, ana shu mahillarimizdan olaysan programmamizga qatnash fursatimi shuncha yuqori bo'ladi. Endi biz 2-chi nomerliq mahillarimiz bilan Ekran arqılıq tanış baqaylı, qani? Qadirli körürmənlər yaxşısınızlar. Mən Ürümçi şəhərlik bəsin başlanğıc 6-cılıq prezidentliki 6 mart kerəm. Yıqınlarım məni bir günlük vaxtlarının içində yaxşı oyunlaşdığı hayran qız dəfmək düşüdüm. Mən kiçikimdə başlapla usul oynayışını, naxşı etişini, rəsim süzüşini, modun oynayışını, piyanino çilişini və kinolarda rol iliş və deklimasiya qılışqa amıraq. Mən kiçik ocağımdaki koncaklarıma şundaq ımraq, onlar bana ımraq buludu. Apam İngiltili okutucusu bulğaşqa, mən apamdın İngiltili ögünüsünü yaxşı körmən. Mən kiçikimdün başlapla məmlikətlik müsabıqlar qatmışıb yaxşı nəticələrinə qolğu kəltirgən. Ən yakınqı nəticələrim bulsa, bu yıl birinci ayda məmlikətlik Məyyub Bey yaş özmürlər naxşı müsabıqsı qatmışıb 6 mükabıqqa eriştim. Mən yenə bu yıl məmlikətlik yaş özmürlər universal sənət müsabıqsı qatnışıb naxşa türüdə 6 mükabıqqa eriştim. Ötkən yıl mən yenə Şincan Televiziya İstansı uyuşturan Sidamın Bey yaş özmürlər sənət müsabıqsı qatnışıb sol türüdə 6 mükabıqqa eriştim. Qənəmsə, ikinci numarlıq mayrımızı səhnimiz təklif qılaylıq. Mərhəmət. Come on.
Naxşını biraz üyettim mi, yak özünüz üyendiniz mi? Abam üyetti. Ha, abanız bak kolla etken de siz ne? Burun başka sahillerde mi Naxşı edip bakandınız? Ha. Kaysın da? Kaysi da mı? Beşim de çok akıllı. Bugünce özünüzün ihbazısına razı buldunuz mu? Bugün biz şunda yaxşı oynadık, deyip oylayman. Ondaq bolsa, siz adetle naxşı yetişmek için ne demişler yaxşı görürsünüz? Çangı, tiyavu, rahu, yenjan, zoushu, şimada. Zoushu? Muşu sənətindeki her xil türlerden hazır tərbiyelinizdir siz. Vaxtınız yüklerimde o bazı çarçap getirdiniz? Çarçap getirdim, ben bu planı yakında bak, sinku deyip oylamama bir xil. Bak, çinsong, 就是给自己的一种，就反正你自己喜欢是吧？不觉得累。En mühimi müşteri ya da çünkü hem de biz hem de azıcık ballarımızdan tapşırıklarımı bekçik öykürgen amallam çocuğu yeri deyip başlayıp getirdiler. Hem de müşteri tapşırıklarını işleyip, ügün işlerini yaşlıqlarını başka vaxtlarda bulupmuş hem de yaşamlarda. Manmış nakıl mıxıl kuruşlar katnış atıdı. Bazı vaxtlarda ballar işçimiz ağırıp kaldı bula bekçe batı atıdı deyip şunak mı? Ligi bana azıcıkıdaki sahinlerde olanın neticilerini köyge vaxtımızda uladın yani ballarımızın intayın suyunumuz şunlaşka. Oma haydi çişi nuli. Bulandı. Ense bizden bağlıqıcı ustazlarımı belki sizden numaranızı görüp hayran kalan buluşu mümkün. Ulanın bağısını anla bakaylı. Kani, Bahtiyar Muallim. Ben de, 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 ben numarınızın kalıtsızlığından öte sizdeki balılık, bəxt duyğusunun küçlüklüğü beni bək cəlb qılıb aldı. Başdan axır sizdən gözümdə üzmədim. Bək yaxşı gördüm, etkəgən numarınızı da yaxşı gördüm. Etibatqan hər bir sözlərinizdən özürlənmədim mən. Mən sizdən bir sual soraya. Adət apanızın xizməti aldıraşmı? Apanın xizməti şündə aldıraşlıq ki, aşı xizmətlərini toxtub, yürüm ağır yardımcısıdır. Demek sizin kızkışınız boyunca terbiyeleşik alayda ehmiyet verip etkiler. Eğer halısınız, Muşi Sahin'den kayıtkandan iken, abınızı çığınızı kucaklayıp, çokun bir kettim, jürgünüzden çıkarıp, rahmet abba deyişini unutup kalman. Rahmet kızım. Rahmet. Rahmet. Lai, Ma Lao Shi. Hi, 你好, Altima. 我觉得在这儿跟他见面有一种就是比较熟悉的感觉啊。有过接触。我觉得这孩子真的就是身上有特别巨大的能量，对这个能量我觉得不光是多才多艺就可以去形容的，就是他那种求知的欲望，对各种东西去学习还有学得特别棒的这种欲望，特别觉得现在 很少有孩子能够有这种决心，而且最重要是他自己自觉的去学，我觉得这个很难得，希望你在以后的时候这个一定要坚持下去。Altımar, yaxşı mı kızım? Bugün sizini görüp ben şunu da hoş buldum sahnede. Bugün naxşın şunu da yaxşı orundudunuz. Balılıkka xas bir xoşallıqını görüldük. Emli, ben sizden naxşı itkan haldınızdan bir uçurunu geldim. Bu bosu mu? Siz özünüzden, çünkünüzden, yürgünüzden çıkarıp yaxşı gördükken siz naxşı yetişin. Şuna mı Altımar? Demek ben hazır bu sualın sizden sorumlusam mı? Sizden naxşınız, közünüz arqılıq bu sualın cevabına eriştim. Rahmet Şeringül. Eğer numar veririz doğru gelse, kaçıncı numar veririz? Kartun tajdarlığıdaki oyuncular sahnesi programmesi. Ben sizge 10 numar veremem, lakin bu numar ne? Sizge lemez apanızga koş birey. 我要是平时分，大家肯定说我是比较偏心，对吧？那我就9.5分。我给你满分。kızım ben sizge 10 numar veremem. Onda olsa biz şu karhancılarımız sizge baha birem de bemem de bir. Gör bakayla ya, numar birem de bemem de. Hani?
Va, tötelenin hemisi sizge birden numar bedi. Mübarek olsun. Rahmet. Bunun iki ügün işiniz tekimi neticilik olsun. Özünüz yaxşı görüp kılvatkan. Manımışı kızışlarınızın tekimi köprek buluşunu hem neticilik buluşunu kılma. Hani? Bunu bilin. Mübarek olsun. Karxançılarımızın şu tabdaki təsiratını bəkmə anla baxımız bax. Hani? Merhamet. Örmətlik, bahalı ustazlar, karxançı dostlar, yaxşı mısınızlar? Mən Şincan Xanyol Xalqarası Hocayla Şirketinin lideri Amilcan Kurmandan həmmanla odla salam. Şirketimiz bu yıl, yeni yıl kırışılan tən, dövültümüzdeki Vahaha Groye və Lianşan Groye qatarlıq, dövültümüz işçi və sırtıq dağınlıq 7-dən artıq güruhla olan məsulat və sociyatı strategilik əmkarlıq orantıb, xalqımızga ən yaxşı olan süpetlik məhsat anısındıq. Dövültümüzdeki dağınlıq markala yığılğan yeniç partiya şikayetimiz xalqımızga sağlamlıq və güzellik cihazda ən yaxşı süpetlik və şençlik məhsatlarını sunuqsı. Bu qadımki Qunçıla Səhnisi programısı bizdeki pərzələrimizdeki özününki talantını və alayılıkını kazıp çıxıdığan şunaqla özün texim namayan qıldığan nâid yaxşı bir sahne olubdu. Mən oyuncularımızın müz sahne arqılıq özününki kiləcik üçün yaxşı asas əlişim ümit qılımı. Rəhmət. Programımızı kör otkan hər bir dostumuz yenə müşü programımızqa həm bizim mahirlerimizqa bilet taşısanla buludu. Sizlə taşılığan bilet qanç yuqır boğan sırı ənişi mahirimizdən alaysan programımızqa qatnış pürüstümü şünç yuqır buludu. Ondaq olsa biz 3-cü numarlıq mahirimizni ekran arqılıq tunub çıxsaq, qani? Köpçülük yaşamasından minasını Abdullah Ancet, 5 yılın yaş kökü minam ödüm eşbek. Artık çılıkım nakşi yetiş, ben piyanino çılışka, resim çılışka, su oynaşka kızıkım ben. Ben en yakşı köleri hanesem maşına, Cumhurhan'dan maşına inciliyorum bölümüm. Nuhun kıtın atımını da külmüş midansa erişken. Endi 3. numarlıq mayırımızı səhnimiz təklif qılımız. Merhamet.那么写的歌是我师父录的音了。
就足以已经告诉我们所有一切。 马伊拉老师， 阿杜拉， 슈르금고 어떻게 해? 오, 怎么办? 怎么办? 要不要过去抱抱他? 打119。 聪明。 谢谢宝贝， 谢谢。 Nas jürgüm got getdi ya. Abdullah naqşı etib atdı da Abdullah bilan tan oynayıbdı mən. Rəhmət balam. Oda şair ziyə jinən 4岁半啦. Ta zəyəşihuan一句话, jiushi baobei, bangbangde. Na jintian wo ba zəyəju ye songgei ni baobei. Baobei, bangbangde. Bangbangde. Sizbi daytan? Bangbangde. Bangbangde. Abdullah bangbangde. Taikuaila, baobei. 我都想把你抱回家，你跟我走好不好？我们家有很多很多的车，大的小的，你要不要跟我走？我想把你抱回家，可以吗？他现在在思考，说明他还爱我。我想和妈妈回家，因为我家有两个电动车，一个是路虎，一个是保时捷。好了，你赢了，好了，你赢了，宝贝儿。哎，我觉得真的就是。 看见他，我真的觉得就是因为我有经常是做少儿舞蹈编导嘛，然后我们经常会排一些成品的剧目小朋友的，我真的就是觉得孩子就要跳孩子他自己的世界，就要唱自己的歌曲。你看他今天表现的多轻松，对，我真的有那个爱好，是吧？你不用告诉他你的表情要怎么样怎么样，不需要，不考虑，他自己天然就是具有的。你好，宝贝儿，你好。 你好可爱，好可爱，好可爱呀！你能不能再给我做一遍你那个酷酷的动作呀？哇，好酷呀！阿布拉棒棒的，还是买了老师那句话最适合阿布拉棒棒的。Eğer numara verirse olur gelse. İmot küçümünü aşırdı. Mayılmən nəgili baray onu yenimdən ayırmayman. Barlala paydalıq baktırıya. Körbatkınınla, karton tajdarlıqıdiki 10-çılar səhnisi programmisi. Qozan mən sizge 10 numarı beyirmən. Ay, oda yanlay da kuay çulaylı. Oye eysan huydao hın şal da şiho. Şifir. Haa, şişe laşı. Oge ni giyi şifir. Abdulla, oge ni şifir babi. Nişi bambamda. Amdi, 企业家哥哥们，看给不给你分数，好不好？给不给你打分啊？看你， kanhanchi do'stlarimiz mu belki mazza qo'llarini ko'tagisga kitobdig'i deyman a? O'g'limizdan bek faxrlandik shundaqmi? Qaynamisa, ifodanglarni ko'rib baqaylik. Rahmat, kanhanchi do'stlarimiz mu to'liq nomor bilan sizni nayti olqishildi. Undaqda keyingi sahnamizda tixmushayshayt bo'lib keling bulamdu. Bakul, anısı biz onu sizge beydiğen lonkumuz var. Ne? Mağu, Cenşu. Ne yok kankan mı? Hal, nimen kankan, dadı yok mu yok? Bami ki, nimen iyi mi? Ben iyi. Haa, yakşı. Mağu, cu, kara, bang bang da dediğen bir dal kol bak. Nece de şey misin ya? Şifa mı? Taycunla, ha? Buldu, ondan sonra kilay kıtım körüşeylim ha? Ondan da programımız davranış atıdı. Kiyinki Mayer bilen ekran arkalık tanış bakaylı. Gini. Hay, yakışım sizler. Benim ismim Zulfinur Tursun. Ben Nakhlıdan Rahmut. Biz bu yıl 13 yaş kırmız. Biz Ürümçü şehri 10. başlangıç, 5. yıllık 3. sınıfından okuldu. Mənim yaxşı gördüyüm işim ıslanış və naxşı etmiş. Mənim yaxşı gördüyüm işim olsa ıslanış, naxşı etmiş və mor ünləş. Mənim yaxşı gördüyüm dərs olsa matematik bilən ədəbiyyat. Mənim yaxşı gördüyüm dərs olsa matematik bilən ingilistik. Biz məktəbdən orlaşdığın ıslanış palitidə yaxşı nəticələrini qolu kəldirgən. Yəni, mor ünləş haqqınlardımı yaxşı nəticələrə erişgən.
Biz bugün Gonçalar sahnesiyle bir usul etkildik. Bahalıcı ustazlar ve televizör aldıdaki körünmelerine yaktırsını emin kıldınız. Rahmet sizlere! 4-ci numaralı mayırımızı sahnemiz təklif qılımız. Qani, merhamet! Orulgan usulünü körüp öttük. Minimce bu usul sizler yaşlıki dostlar en tayin yaxşı gördüğün Blackpink diyen usulü. Doğru mu? Hata mı? Ondan sonra nem için üçünle bir zuhu bop kaldınla? Bizden memiz suyla nakşe için yaxşı görmek için bilen Blackpink'ni körüp müşte bir zuhu bulmamız kap kaldı. Şimdi bu program bakken de biz bir zuhu bulup müşte usulü oynadık. Paylayan kılı kaç uzun buldu? Onlar çıkanıp kaldı. Əmsi məşə soyunuğa vaxtlandı həm də ügünüşkə təsiri bulandı bulmamdı. Ügünüşlü mü yaxşı qılışımız kərək. Lesni özümüzdən yaxşı görənişimizdə mü bilət verimiz oxuş bilən çıxın. Hə, doğru. Demək həm də ügünüşün yaxşı qalğandan kən andan özümüzün ay xor boyunca məşində hər xil soyunaş naxşə etişə rəsimsiz işlən şoğlansaq turmuşumuz texmo rəngdar buldu. Şunaq mı? Qandı ustazlarının sizlərə verdiyin bahalarını alıb baxandı. Cavi şo beyni ya. 外形非常出众，就是，我觉得就是需要在一些力量上头，就缺乏一些能量，对，需要点能量。我觉得11岁嘛，应该是能量特别充分的时候，所以我觉得在舞台上还缺乏一些能量，可能是跟你们的排练的时间有关系。接下来就是在基本功方面，就这个舞蹈嘛，是 Blackpink 对吧 ？Blackpink 是现在是可以是。所以少女最流行最火的状态，对，它影响了这一代人。对，你们也可以多看看他们的视频，他们在跳的时候，他们的一些力量呀或台风上面，还是需要你们的一些尽可能去学习的。但是我觉得状态还不错，对，感觉很好，就需要时间的一个磨练而已。继续加油。Mahbuba, Lazina, Sulfnur, avval üçünlərə rəhmət qızlarım. Bək çıraylıq usul eyib gəbsilər, sizlərdən şimdə qozurlandıq. Sizlərini aldımdan səhəndə körüblər, minin köz aldımğa ətdigəndə çıxan quyaş gəldi. Sizlər əmimizgə quyaşının nurunu əslətdiğinlər. Çünki hər qandaq bir kiçik pərzəntimiz, hər qandaq bir kiçik bala dünya üçün quyaş dək. Sizlər hər bir ailinin nur çiçib durğan quyaşı. Əmdə səhəndə hərəkətlərinləğə kəyginimizdə üçünlərinin ki, üçünlər yaxşı dostkən sizlər maslışınlarımı bək yaxşı buldu. Əmdə kiçikli bir məsələ var. O bosumu, bayadın bəxtiyar malım etqəndək, bəqrək canlıqraq bosanlar. Bosun səhnəyə çıxqanda özünlər işənsanlar. Çünki xalqan üç qızın səhnəyə çıxıb, muşuqsunlu bir oynat baxdısə, oynayalış natayın, şündək o. Ki, nəgər gəni fırsat bub qalsa, səhəndimi, teximi canlı qaldınlar, namayan qısanlar, biz sizlərə toluq numur verir dedikən dəkdirimiz. Rəhmət, rəhmət. Rəhmət, manası. 其次呢，我想说，如果三个小朋友，这是你们所喜欢的一个兴趣爱好，既然喜欢，就好好的去练习，好好的在上面去下功夫，让自己的喜欢的东西让它有质量啊。然后呢，最后一个，我就觉得
不管是哪个团队的组合，它一定是以团队为主，团队的协作，你们三个人在这个团队里，每个人发挥什么作用是你们的长处，但是团队中间每一个人扮演了什么角色，能让你们团队一起出众，我觉得这是很重要的。我觉得你们可以去想一想，希望你们继续努力，下次看到你们的状态会更好，加油。好，谢谢老师。Kani, Şeringül? Sizlerden bir sual sorab baqaya. Sizler bu şnaqsını yaxşı görəmsizlər? Yaxşı görəmsizlər? Oyam oyunuğa usulunladım, mən şunda huzurlandım. Yeni bir sizə Blackpink hazır ki, muşu bütün çuğu şəkildəki nütanlarının ən aldı hesablandığı. Sizlerle əməz yaşla həmmə ilə şunçik yaxşı gördük. Şəxsən minan ballarımı bək yaxşı gördü oqucularım. Likin, mən sizlerinin Çırayınladım, muş nakşını şünçlik yaxşı görgən altınlan səhəl körənmək qaldım. Bunu dinkin tək sizlə teyxim ucaq səhnələgə çıxırgan pürsətlə buldu. Sizləgə teyxim çox amətlə yar bulsun. Rəhmət, Şeringül malım qumu. Əmisi biz pinvəy lanşılanı ki sizləgə bir dağın numarını bir kör baxam doq. O, çərin kənin zəy vudal, yuqi zəy zəy 就相近街舞呀，这流行舞蹈方面可能会更加严苛些，所以呢，我给予你们是七分。Ballarımızın tuncu qıtımlıq səhnəgə çıxışını mı rəğbətləndiriş gərək, tartıqlaş gərək, 9 numar bərək. Bu gəyə mən şəhəl pəyəl, 8 fər, siyon nimə, cəyəl. Şəşəyə, mən qalı da. Ha, nə o, cəyə nimə 10 fər bə. Qarxançılarımız hər bir aylə bir də numar bərələydi. Şonaşıqa, əmdə qarxançılar sələr numar bərəmdi, bəməmdi, anla baqaylıya. Onda xosa, Qunçılar Səhnisi proqramımızın sizlər üçün təyərləqən mükabat buyumlarını hazır qobul qılınla, qini. Mənə, Rongi Yücün Şu, yenə, qini, ilan, yenə sizlərini ki, Yuşu Can Longqanla. Hoş buldunla mu? Umaqballarımızın bugün birinci qıtım səhnəyə çıxıb numar orilişkən, şanlaşıqa azıq ciddiyyətləşdi, ləkin hazırıq ifadəsi ilə ulanın özü boğan işəncisi körülüb durubdu. Sizlərinin bunundakı ügün iş nəticələrinin texmi yaxşı buluşu nəyəm? Manım üçün daxı səhnələrdə texmi parlab, texmi köprək çıxıb duruşu olanın ümid qılmən. Rəhmət əmsə, qəni, dəbağaşdır onla, mərhəmət. Əndi biz bu sən proqramımızın axırqı mayırı, yəni 5-ci numurluq mayırımızı səhnimizgə təklif qılışın aval, onun bilən ekran arqılıq donuş baqaylıq, qini. Mən Abdüləziz, bu yıl 9 yaş girdim, 3-cülükda oqiyimə, mənim alaydıqilirim bulsa, sul oynaş, dutdaçiliş, modul mınış, rəzimsiziş, səylar qımsı oynaş, naqşı itiş. Mən asman cisimlərini tətqi qılışını yaş görmə. Mən 5 yaşımdan başlaq, Beijing-ə başqa yerlərə gedib, modul əqsul müsabıqsızlıqə qatnışıb, bir neçə qıtım altın medalğa erişkən. Mən də mərkəzi televiziya stansının balla bayramlıq keçiliqəgə usul oynab, yaxşı bağağa erişkən. Mən Şincan televiziya stansının kalasəngizəgə 3 qıtım qatmaşqa. Qəni, 500 numarlıq mayırımız bizgə qandaq sənət numarı eb gəldikin. Birlikdə, hızır nəyli, mərhəmət.
yaşlı karşılığımız. Bayatam usulü pek yaşlı oyunu ettiniz mi? Minamı çıkıp sizden bile oynadığım kep getti. Özünüz ügengen mi? Ya ki biraz ügettim bu usulünü. Apam ügetken. Apanız mı? Abaykı usulümüz mü? Bir nokta. En mühimi siz müşü sahneye çıkan vaxtınızdı ki sizinki müşü kiyen kiyimlerinizden yarışıp ketkini bulup onu dopunuz. Kulunuz ki mağı umak daplarınız. Şunu da pek çıraylıq yarışıp getip du. Kiyimizin özünüz pek yaşlı gördünüz mü? Değil Burun siz müşü kim bilen başı sahnelerim çıkan mı? Ya ki tuncuk ettim çıkışınız mı? Başka sahnelerim çıkıp bakma. Başka mukabatlarım erişip sizde misin? Mübarek olsun. Belki müşü hazırın özde bizden tört ustazdan şunda siz için sözünüz kep getirdik deyip olayma. Olan sözünü anlayıp bakandık. Hakul. Hakini. Bakhtiyar malı. Ta şınşan, o kandalı jinlin bende çinçal. Yok kandalı yongşı da liliyan. Evet, o cüde de cihe tebiye hal. 而且它有一个特点，这支舞蹈呢，只是音乐，没有任何歌词，但是它从它的动作上头，就已经代表，已经可以说代替了歌词，已经告诉我们所有。对，包括它的肢体跟它鼓之间的一些交流，还有这整个舞台的调度啊，对吧？它中间还有一个起伏，它整个这个它的节奏感是非常好的。 Abdulaziz oğlum. Sizin yaşınızdaki oğluba anıla çokum ağızın içi karap kaldı. Acep çıraylık oynaydıken usulünü de. Sizin əvəsləriniz mi köpken, kızıqışlarınız köpken, onundan baş kılalaydıgan işleriniz mi xeyli köptek durdu? Duttam çalalam siz? Dutta ügünüşünüzde kim sebepçi boğan balam? Apa. Apanız mı? Adatta öyüde usulun apanız şundak yaxşı oynamda? Muş usulun apanızı ügütüptü ha? Apanızga barakallah bizden salam den oğlum. Tekin tırşın. Rahmet. Rahmet. 我从这个舞蹈的角度来说，这小孩基本功肯定很好，因为他的脚底下的所有动作非常非常的稳，而且非常非常的有节奏。因为像他这个年龄，孩子的这个身体的这个条件呀，然后他的所有的就说是我们肌肉的控制能力呀，脚背运动神经呀，没有就是像他。 没有这么扎实的基本功的话，练不到这么好。比如说他刚才的一个侧移什么动作，唯一有一点小的遗憾就是咱们的那个鼓啊是非常好的道具，可是，在平面的调度用到了，空间的调度如果能够去用的话，那你真的绝了，加油孩子，加油！谢谢老师。Yaşımız kızım, Abdulaziz. Bugün şunçilik çıraylıq bir usulunu əpkəbsiz biz şundan xoşal bulduq. Anadın ki, sorab baqay qozam, muşu usulunuzun ki mənisini düşünəmsiz? Düşünmə. Dəb birəmsiz qozam? Bir oğal balı bulsa, çoğlağın alıqı, dəb çilişiqı, kürəblən oyunu qızı kəp qılıb, dəbini əçıqıb oynayıqqan çıqıda, oyunu oynayman da, dəbini qoqqıyab oynayıp andan. Oyna buraya kegen çağda anın karısı tabi yok. Üzünün kulda andan kaçı tipip dibine andan çilip oyna de. Muşu özünüz çöndağız mı ya? Apınız siz göz özlepedi mi? Apa. Apınız neyim da kaldınız? Apınızdan bek söylemsiz. Bek pekırlamsız apınızdan. Apınız muşu usulunu oynayıp ağın alval üzü oynağa vaxtın. Siz mu apınızı görüp bek hoş olduk gitemsiz apınızı. Həvəslini gitemsiz karab. Çıraylıq apınızı da rəhmətinizi bildirib olamsız. Maqul. Dansa. Rəhmət apa. Yeni baş sözünüz var mı? Yok. Cepa çektiniz. Cepa çektiniz. Salamet bulun. Şundak mı? Damlıq dırışın kozam ha? Rəhmət. Hoş buldunuz mu? Həməylə şundak yaxşı bahalan bədi. Hoş bulduk. Namal aşırı da fən şuşu. Балаларның шатлыгы, буакларның рахиты картон. Көрүп аткыныңлар, картон таждарлыгы дики ончылар сахнасы программасы. Чөре уфа. О, я ике 10 фер. А, рахмат, мәлим. Кызым, мен сезгә 10 номер бермен. Сезгә без 10 номер беришне лайык көдек. Сез уныңдан мәҗбүр номерларга лайык булып.
Ənsi Karxançı akıllarını sizge numar 1-əmdu, 5-əmdu. Qani, körüp aqaylı. Ənsi Abdülaziz kımızga berdiğen bizden 10-çılar sahnesi programımızın soğısı ba. Qani, qabıl qılın. Yuşucan, mene lonkunuz babuldi, rongyucan şuurunuz mu babuldi. Ən maddabdi mə əb qalay. Bulanlı babamdı o. Əmizə bu dağ etdimdə siz müştabını çəp bir həndi mə soyna birək. Uşaq səx bulamdı o. Bulu. Rəhmət əmizə. Ekran aldıqı körümələrimiz. Əgər sizlərinin mu, manumuşu səhdimizdə öz prezentranlarının ixtidarını namayan qılış oyunla bolsa, ekran astıqı işkili kodunu skanırlaş arqılıq. Və ya ki, ekran astıdaki 10-çılar səhinsi digən əni şu xətini 5 arqılıq Muşu programımızda tüzüm tışınlanı həm də Manumuşu səhdimiz arqılıq öz prezentranlarının özünün talantı namaya qıldığan şu pürsünü sizlərinin yartı perişinlanı Çin qalbimizin ümit qılımız 10-çılar səhinsi sizin namı, sizin prezentanızın namı səhinsi. 10-çılar səhinsi programımızın bir insanı Manumuşa da ayaqlaşdı. Kileksan programımızda texmon nadir məzmurlarımız dixtinladı buldu. Kileksan dikərşəyli, xayr xoş! Gözümü asam, kolumda seni asam Kanmay karayman sana karton, karton Sontan kalkarsam mu, keçte atlap yasam mu Yutmay güven hemisi karton, karton Küçük balaman, emes men Bezi de ümçük, hava men Sonu kundak hem, uçu men Altımendek hem, vatı men Müşk bilen çeşkanca